İdman bizim üçün sağlam həyat tərzidir. İdman həyatımızın dəyişilməz bir hissəsidir. İdman həyatımızda disiplini, nailiyyəti inkişaf etdirməyə kömək edir. Biz idmançılarıq. Hər addımımız bir iradədir. Biz inamı təbliğ edirik və ölkəmiz adına daha böyük nailiyyətlər əldə etmək üçün hər zaman çalışırıq. Biz idmançılarıq. Məşq etdikcə, gücləndikcə, inandıqca uğurlarımızın sərhədlərini genişləndiririk. Biz güclüyük, iradə və məsuliyyət hissləri ilə doluq. Həmişə həvəslənərək, inanaraq və çalışaraq həyatın qələbəsinə doğru addımlayırıq. Biz idmançılarıq. Sən də bizdən birisən. İdmanı sev, idmanla sağlam yaşa.